Nizami Gəncəvi Beynəlxalq Mərkəzi Cənubi Qafqaz regionunda kəskin dəyişikliklərlə müşayiət olunan yeni vəziyyətin və tələb olunan yeni yanaşmaların müzakirəsi üçün ilk dəfə beynəlxalq diskussiya açdı və Prezident İlham Əliyev də bu diskussiyada iştirak edib. Dünyanın tanınmış siyasətçilərinin suallarını cavablandırdı. Dövlət başçısı bir sıra mühüm məsələlərə toxundu. O, Ermənistanın 30 il ərzində səhv yolla gedərək işğal faktına görə Azərbaycanla əməkdaşlıqdan, regional layihələrdən məhrum olduğunu və bununla da inkişafdan uzun 10 illiklər geri qaldığını bildirdi. Bundan sonra da zaman itirmək Ermənistan üçün növbəti faciələrin müqəddiməsi ola bilər. Prezident çıxışında kommunikasiyaların bərpası və yeni daşıma dəhlizlərindən də danışdı. Müzakirələrimizi studiyamızın qonağı Millət vəkili Elşad Mirbəşiroğlu ilə davam etdirdik. Xoş gəlmişsiniz Elşad müəllim. Xoş gördük. Elşad müəllim, ilk öncə başlayaq Nizami Gəncəvi Beynəlxalq Mərkəzindən və bu mərkəzin əhəmiyyətindən, həm dünya üçün, həm Azərbaycan üçün əhəmiyyətindən danışaq. Mərkəzin təşkil etdiyi diskussiyada bir sıra mühüm məsələlərə toxunuldu. Eyni zamanda Prezident İlham Əliyev də sualları cavablandırdı burada və mövzu Cənubi Qafqaz regional inkişaf və əməkdaşlıq perspektivləri idi. Bu Cənubi Qafqaza dialoq və inkişaf üçün bu mərkəzin əhəmiyyətini necə qiymətləndirmək olar? Hər şeydən öncə qeyd etmək lazımdır ki, Azərbaycan növbəti dəfə dünyaya göstərdi ki, o dünya üçün yararlı olan, eyni zamanda Azərbaycanın mövqelərinin təqdim olunması, maraqlarının qorunması baxımından faydalı olacaq platformalar yaratmağa qadir dövlətdir. Həqiqətən də diqqət yetirsək görərik ki, heç də dünya ölkələrinin hamısı belə platformalar yaradıb dünyaya təqdim edə bilmir. Və sizin də qeyd etdiyiniz kimi Nizami Gəncəvi Beynəlxalq Mərkəzi təkcə nizami irsinin öyrənilməsi istiqamətində deyil, eləcə də bəşəri əhəmiyyət kəsb edən məsələlərin müzakirə olunduğu bir platformaya çevrilib. Burada təhlükəsizlik məsələləri, beynəlxalq əməkdaşlıq məsələləri, humanitar məsələlərin aradan qaldırılması istiqamətində imkanların səfərbər olunması məsələləri davamlı olaraq müzakirə olmaqdadır. Hətta bu günlər biz cəsarətlə qeyd edə bilərik ki, Nizami Beynəlxalq Mərkəzi artıq dünya problemlərinin çox konstruktiv şəkildə müzakirə olunaraq həllini tapan bir platformaya çevrilmişdir. Nəzərə almaq lazımdır ki, dünyada belə platformalara, məsələn Davos Beynəlxalq İqtisadi Forumu və yaxud da ki, digər oxşar platformaları nümunə göstərmək olar. Amma belə platformalar sırasına Azərbaycan Prezidentinin təşəbbüsü ilə, birbaşa dəstəyi ilə yaranmış Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin də qoşulması təbii ki, Azərbaycanın növbəti böyük uğurudur. Və eyni zamanda xüsusi diqqət kəsb edən məqam ondan ibarətdir ki, bu platforma dünya üzrə Azərbaycanın lobbiçiliyini formalaşdıran bir platformadır. Həqiqətən də Azərbaycan bu və ya digər məsələlərə yanaşmasında həmişə konstruktivliyi, obyektivliyi ilə seçilibdir. Və təbii ki, beynəlxalq təhlükəsizliyin təmin olunması istiqamətində, əməkdaşlığın səmərəliliyinin artırılması istiqamətində Azərbaycanın təşəbbüsləri dünya ölkələri tərəfindən təqdir olunub. Eyni zamanda Azərbaycan, Ermənistan-Azərbaycan münaqişəsinin ədalətli ölkəmizin ərazi bütövlüyü çərçivəsində tənzimlənməsi istiqamətində də özünün beynəlxalq hüquq prinsipləri, humanizm prinsipləri çərçivəsində davrandığını dünyaya təqdim edib və təqdim etdiyi belə platformalardan biri rolunda da məhz Nizami Gəncəvi Beynəlxalq Mərkəzi çıxış edibdir. Dünya ölkələrinin liderləri, sabiq dövlət rəsmiləri etiraf edirlər ki, məhz Azərbaycanın yaratmış olduğu bu platforma dünya ölkələrinin və iştirakçı və yaxud da ki, iştirakçı ölkələrinin hamısının maraqlarına cavab verir. Çünki dünyanı bu günləri ən çox narahat edən məsələlər məhz bu platforma çərçivəsində müzakirə olunur. Etiraf etmək lazımdır ki, bugün dünya dövlətləri arasında münasibətlər heç də rəvan deyil. Əksinə getdikcə, müxtəlif məsələlər əsasında ziddiyyətlərin dərinləşdiyini görmək mümkündür. Onsuz da sirr deyil ki, siyasət, siyasi tarix dövlətlər arası münasibətlərin hər zaman gərginliyi ilə müşayiət olunubdur.
dövlətlər öz maraqlarını təmin etmək üçün hər zaman müəyyən gərgin münasibətlər mərhələsini keçmək məcburiyyətində qalıblar. Amma Azərbaycanın strateji yanaşması nədən ibarətdir? Azərbaycanın strateji yanaşması ondan ibarətdir ki, dünya ölkələri ortaq dəyərlərini formalaşdıraraq öz aralarındakı gərginlikləri də məhz bu dəyərlər əsasında aradan qaldırmağa qadirdirlər. Azərbaycan özünün təşəbbüsləri ilə, fəaliyyətləri ilə örnək rolunda çıxış etməkdədir. Mən hesab edirəm ki, bugün beynəlxalq təhlükəsizliyin təmin olunmasında ən səmərəli rol oynayan dünya ölkələri liderləri arasında Azərbaycan Prezidenti cənab İlham Əliyevin xüsusi rolu aydın görünməkdədir. Bunu dünya ölkələrinin liderləri artıq dəfələrlə etiraf ediblər, səsləndiriblər və təqdir ediblər. Bu baxımdan mən hesab edirəm ki, məhz Beynəlxalq Mərkəz, Nizami Gəncəvi Beynəlxalq Mərkəzi də bu istiqamətdə Azərbaycanın dünyaya vermiş olduğu növbəti töhfədir. Təbii ki, unutmaq lazım deyil ki, Azərbaycan bu platformalardan özünün milli maraqlarının, haqlı mövqələrinin qorunması, müdafiə olunması istiqamətində də çox böyük məharətlə istifadə etməkdədir. Az öncə mən qeyd etdim ki, güclü dövlətlər həm də onun maraqlarını qoruyan lobbiçilik fəaliyyəti ilə seçilir. Və bu günləri Azərbaycan beynəlxalq münasibətlər və əməkdaşlıq sahəsində özünün maraqlarının qorunması istiqamətində fəaliyyəti həyata keçirən lobbiçilik sistemini də formalaşdırmaqdadır. Bildiyimiz kimi, Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin tədbirlərində dünyanın ən müxtəlif ölkələrindən tanınmış simalar iştirak edirlər və onlar Azərbaycanın inkişafı, beynəlxalq təhlükəsizliyin təmin olunması istiqamətində verdiyi töhfələri hər zaman səsləndirirlər. Hər zaman bu istiqamətdə Azərbaycanın uğurlarını dilə gətirirlər. Deməli, eyni zamanda o insanların Azərbaycana müsbət münasibətləri mövcuddur. Təbii ki, bu müsbət münasibətlər onların gələcək fəaliyyətində də Azərbaycanın maraqlarına uyğun davranışlarını şərtləndirir. Bu baxımdan mən hesab edirəm ki, ayrıca olaraq Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin mövcudluğu bir müzakirə məsələsidir. Bu mərkəzin fəaliyyəti bundan sonra da uzun illər iştirakçı ölkələrin maraqlarına uyğun fəaliyyəti ilə seçiləcək. Eyni zamanda təbii ki, Azərbaycanın da milli maraqlarının qorunmasının çox effektiv bir aləti rolunda çıxış edəcək. Eşad müəllim, Prezident Ermənistandakı hazırki duruma da toxundu və qeyd elədi ki, erməni siyasətçilərinin əksəriyyətində revanşist meyillər var və bu meyillər həqiqətən də Ermənistanı uçuruma aparır. Və Ermənistan sağlam qonşuluq münasibətləri qurmaq üçün nə etməlidir? Yəni, Ermənistanı bu revanş bataqlığından kim çıxara bilər? Ermənistanın yeganə çıxış yolu ondan ibarətdir ki, bugünkü reallıqlar çərçivəsində istinad edərək qeyd edirəm, Azərbaycanla münasibətlərini normallaşdırsın. Biz dəfələrlə qeyd etmişik ki, Ermənistan demək olar ki, bütün qonşu dövlətlərə ərazi iddiaları irəli sürür. Belə olan halda təbii ki, o qonşu dövlətlərlə normal əməkdaşlıq münasibətləri və siyasi münasibətlər qurmaq qeyri-mümkündür. Və Azərbaycanın da hər zaman təklifi ondan ibarət olubdur ki, Cənubi Qafqaz təhlükəsizlik sistemi formalaşdırılsın. Bu təhlükəsizlik sisteminin formalaşdırılmasının başlıca komponentini də regional dövlətlər arasında səmərəli əməkdaşlıq təşkil edir. Və Azərbaycan Prezidenti də belə bir əməkdaşlıq platformasını dəfələrlə təqdim edibdir. Regionda vəziyyətin, xüsusilə də siyasi vəziyyətin tam transformasiyasından sonra, yəni Azərbaycan özünün ərazi bütövlüyünü təmin etdikdən sonra Azərbaycan Prezidenti region dövlətlərinin yeni əməkdaşlıq platforması təşəbbüsü ilə çıxış etdi. Və Ermənistanda bəzi siyasi dairələr də etiraf etdilər ki, belə bir əməkdaşlıq platforması elə Ermənistanın da bir çıxış yolu rolunda qəbul oluna bilər. Ermənistan həqiqətən də 30 ilə yaxın bir müddətdə Cənab Prezidentin də vurğuladığı kimi işğalçılıq siyasəti ilə özünü təcrid durumunda saxladı. Və bugün Ermənistan cəmiyyətində heç kimdə şübhə yoxdur ki, Ermənistanın işğalçılıq siyasətinin əsl qurbanına elə ermənilərin özləri çevrildilər. Həqiqətən də ölkə prezidentinin vurğuladığı kimi Ermənistanın müstəqilliyinin ilk vaxtları ilə müqayisədə vəziyyəti, indiki vəziyyəti qat-qat ağırdır. Yəni, bu 30 ilə yaxın bir müddətdə
Ermənistanda nə siyasi müstəvidə, nə də sosial-iqtisadi müstəvidə hər hansı bir tərəqqi müşahidə olunmayıb. Qısaca bir müqayisə aparmaq olar. Məsələn, Ermənistanın Azərbaycana qarşı təcavüzləri başlayan zaman Azərbaycan əhalisinin sayı 7 milyon idi. Bugün Azərbaycan əhalisinin sayı 10 milyondan artıqdır. Həmin dövrdə, yəni Ermənistanın işğalçılıq siyasətinin başlanğıcında Ermənistan əhalisi təxminən 3 milyon idi. Bugün əhali 3 milyondan da azdır. Əlavə olaraq, Azərbaycana dünyanın müxtəlif ölkələrindən insanlar işləmək üçün, daimi yaşamaq üçün üz tuturlar. Amma BMT-nin müvafiq strukturunun hesablamalarına görə 2050-ci ilə qədər Ermənistanı əhalinin yarısına qədəri tərk edəcək. Bu da nədən xəbər verir? Bu da hər şeydən öncə ondan xəbər verir ki, bundan sonrakı illərdə də Ermənistanda sosial-iqtisadi vəziyyətin düzəldilməsi imkanları çox məhdud olacaqdır. Bunun da başlıca səbəbi təbii ki, Ermənistanın bugünə qədər həyata keçirmiş olduğu işğalçılıq siyasətidir. Bu baxımdan cənab prezident haqlı olaraq vurğuladı ki, Ermənistan özünü hər şeydən kənarda saxladı. Həqiqətən də Cənubi Qafqaz regionunda həyata keçirilən həm nəqliyyat layihələri, həm strateji enerji layihələri təkcə regional inkişafa deyil, bütövlükdə qlobal inkişafa və əməkdaşlığa çox böyük töhfə verdi. Bildiyimiz kimi, Avropa İttifaqının hər zaman ən ağrılı problemi vahid enerji bazarının yaradılmasından ibarət olubdur. Və bugün də bu enerji bazarının tam olaraq yaradılması haqqında fikir söyləmək çətindir. Amma Azərbaycan Avropanın enerji təhlükəsliyinin təmin olunmasında çox təsirli rol oynayan dövlət kimi qəbul olunmaqdadır. Və müvafiq olaraq da deməli, vahid enerji bazarının formalaşmasında bundan sonraki mərhələdə Azərbaycanın çox böyük töhfələri olacaqdır. Təbii ki, Azərbaycanın təşəbbüsü ilə və birbaşa iştirakı ilə həyata keçirilən bu müxtəlif xarakterli strateji layihələrdə Ermənistan işğalçılıq siyasətini həyata keçirməsəydi, iştirak etmək imkanına malik olardı. Onda Ermənistanda həm siyasi, həm də sosial-iqtisadi vəziyyət indikindən qat-qat müsbət mənada fərqli olacaqdı. Deməli, Azərbaycanla əməkdaşlıq etməmək Ermənistana bundan sonra da ağır baha başa gələcəkdir. Uzun illər Ermənistan düşmüş olduğu vəziyyətdən çıxa bilməyəcək. Amma bugün Azərbaycan Cənubi Qafqaz regionunun inkişafı və gələcək əməkdaşlıq perspektivlərini müzakirə edən bir ölkədir. Və təbii ki, Cənubi Qafqazın gələcəyi Azərbaycanın bundan sonra atacağı addımlardan birbaşa asılıdır. Dünya bunu qəbul etməkdədir. Cənubi Qafqazın gələcəyi birbaşa Azərbaycanla assosiasiyalaşdırılır. Həqiqətən də Nizami Gəncəvi Beynəlxalq Mərkəzində biz bunun bir daha şahidi olduq. İştirakçılar açıq bildirdilər ki, Azərbaycan Cənubi Qafqazın inkişafının lokomotivi rolunda çıxış edir. Ayrıca olaraq da Azərbaycan Asiya ilə Avropa arasında strateji əlaqələrin qurulmasının əvəz olunmaz bəndi rolunda çıxış etməkdədir. Təbii ki, bu da Azərbaycan Prezidentinin strateji baxışlarının nəticəsidir. Diqqət yetirsək, görərik ki, Azərbaycan Prezidenti bir istiqamətdə addım atarkən, onun gələcək müxtəlif istiqamətlərdə töhfəsi də mütləq şəkildə nəzərə alınır. Azərbaycanın təşəbbüsü ilə həyata keçirilən iqtisadi layihələr, eyni zamanda bu layihələrdə iştirak edən dövlətlər arası siyasi münasibətlərə də təsir edir. Azərbaycan Prezidentinin çox mühüm beynəlxalq təhlükəsliyin təmin olunması baxımından alternativsiz yanaşması ondan ibarətdir ki, dünya ölkələri, ayrıca olaraq Cənubi Qafqaza yaxın yerləşən ölkələrin ortaq layihələri olarsa, o zaman onların arasında da ziddiyyətli məsələlər olmaz. Azərbaycan bu istiqamətdə həm iqtisadi amilləri, həm sosial amilləri, həm də ki, humanitar mədəni amilləri çox böyük məharətlə tətbiq etməkdədir. Diqqət yetirir. Mən hesab edirəm ki, Azərbaycanın bu siyasəti də öz unikallığı ilə seçilir və diqqət yetirəcəyimiz məqam ondan ibarətdir ki, Azərbaycana qədər heç bir dünya ölkəsi məhz bu cür strateji yanaşma təqdim etməyib. Azərbaycan dünya mədəni dəyərlərinin qorunması istiqamətində fəaliyyət göstərir və bunu təbliğ edir.
ortak mədəni dəyərlərin yaradılması istiqamətində öz təşəbbüsləri ilə çıxış edir. Və təbii ki, dünya xalqlarının ortak mədəni dəyərləri olarsa, onlar öz aralarındakı istənilən ziddiyyətli məsələni çox asanlıqla müzakirə əsasında həll edə bilərlər. Və bu nəyə xidmət edir? Bu təbii ki, qlobal təhlükəsizliyin təmin olunmasına xidmət edir. Elşad müəllim, prezident çıxışında həm də qeyd elədi ki, Azərbaycan Ermənistanla qonşudur və yanaşı yaşamağa məhkumdur. Vətən müharibəsindən sonra, Azərbaycan vətən müharibəsini qələbə ilə sonlandırdıqdan sonra Ermənistana bir sıra jestlər olundu Azərbaycan tərəfindən. Bu, işğaldan azad olunmuş ərazilərdən keçməklə ermənilərin, yəni Ermənistanla sərhədin 21 kilometrliyindən istifadə etmə icazəsi verildi. Bundan başqa, yəni o vaxtı hamımız şahid olduq ki, Rusiyada təmir işləri gedən zaman Gazprom şirkəti məhz Azərbaycan ərazisindən keçməklə Ermənistanın qaz istehlakçılarını qazla təmin etdi və bir ay müddətinə istehlakçılar Azərbaycandan keçməklə qaz aldılar. Bundan başqa erməni hərbiçilərin Ermənistana təhvil verilməsi məsələsi də gündəmdə oldu. Lakin bütün bunlara rəğmən Ermənistan Azərbaycana təşəkkür eləmədi. Prezident qeyd elədi ki, Azərbaycandan başqa bütün ölkələrə təşəkkür getdi Ermənistana, yalnız Azərbaycana təşəkkür eləmədi. Yəni bunun səbəbi nədir? Ermənistana mövcud olan Azərbaycana fobiyadır yoxsa nədir? Xatır xanım, çox doğru qeyd etdiniz. Əlavə olaraq qeyd edim ki, Azərbaycan bütün addımlarında həmçinin özünün beynəlxalq ictimai nüfuzunu, obrazını nəzərə alır. Və Azərbaycan prezidentinin atdığı hər bir addım eyni zamanda, yəni digər istiqamətlərlə yanaşı, həmçinin ölkəmizin beynəlxalq pozitiv imicinin formalaşmasına və yaxud da ki, güclənməsinə xidmət edir. Xatırlatmaq istəyirəm ki, vətən müharibəsi dövründə də Azərbaycan bir neçə dəfə humanitar atəşkəsə razı oldu. Halbuki Azərbaycan ordusu müharibənin artıq 3-cü, 4-cü günü işğalçı Ermənistan ordusunu darmadağın etmişdi. Yəni, humanitar atəşkəsə razı olmaya bilərdik. Amma buna baxmayaraq, Azərbaycan humanitar atəşkəsə razı oldu. Bu atəşkəsin şərtlərini yenə də təcavüzkar Ermənistan pozmuş oldu. Amma Azərbaycanın burada qazancı ondan ibarət oldu ki, dünyaya növbəti dəfə hansı prinsiplərə söykəndiyimizi göstərdi. Bu prinsiplər humanizm prinsipləridir, bəşəri dəyərlərə hörmət prinsipidir. Amma Ermənistan da bunun əksini göstərdi. Onsuz da körlanmış olan beynəlxalq imicini daha da körlanmış oldu. Bu, Ermənistana növbəti bir zərbə idi. Təbii ki, post-müharibə mərhələsində də Azərbaycanın mövqeyi heç bir diskriminasiyaya yol vermədən qonşu ölkələrlə səmərəli əməkdaşlığı həyata keçirməkdən ibarətdir. Azərbaycan prezidenti dəfələrlə qeyd edib ki, biz istisnasız olaraq bütün dünya ölkələri ilə əməkdaşlıq etməyə hazırıq. Eyni zamanda Ermənistan da özünün xəstə ideyalarından, iddialarından əl çəkərsə, təbii ki, o da Azərbaycanın təşəbbüslərinə qoşula bilər. Ölkəsinin sosial-iqtisadi vəziyyətini düzəldə bilər. Amma Ermənistan bugün yenə də qeyri-konstruktiv mövqe sərgiləməkdədir. Bunun başlıca səbəbi ondan ibarətdir ki, bu ölkə kənardan idarə olunur. Biz dəfələrlə qeyd etmişik ki, Paşinyanın hakimiyyətə gəlməsində kənar dairələrin təsirli rolu olubdur. Və təbii ki, Paşinyan kimi təcrübəsiz, dövlət idarəçiliyində heç bir səriştəyə malik olmayan insanın hakimiyyətə gətirilməsi zamanı onun qarşısında da müəyyən tələblər qoyulur. O tələblər də görünür ondan ibarətdir ki, bundan sonraki mərhələdə də regionda gərginlik saxlanılsın. Amma əsas proseslər Azərbaycanın güc mövqeyinin təsiri altında cərəyan etməkdədir. Təşəkkür edirəm Elşad, mənim çox sağ olun. Qonağımız millət vəkili Elşad Mirbəşiroğlu idi. Biz Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin Cənubi Qafqaz Regional İnkişaf və Əməkdaşlıq Perspektivləri adlı müzakirələrində prezidentin çıxışını və onun toxunduğu məsələləri müzakirə edirdik. Görüşənədək.